Nazirlikdən bildirilib ki, müsabiqədə Azərbaycan Rəssamları İttifaqının üzvləri, o cümlədən Respublikada fəaliyyət göstərən ali və orta ixtisas məktəblərinin magistr tələbələri də iştirak edə bilərlər. Müsabiqəyə təqdim olunacaq əsərlərə Mədəniyyət Nazirliyi və Azərbaycan Rəssamlar İttifaqının mütəxəssislərindən və tanınmış rəssamlardan ibarət komissiya tərəfindən baxılacaq. Qaliblərə heykəltəraşlıq, rəngkarlıq, qrafika, o cümlədən kitab qrafikası, dekorativ tətbiqi sənət nominasiyaları üzrə mükafat və diplomlar təqdim olunacaq. Kitab qrafikası üzrə müsabiqəyə təqdim olunan əsərlər qrafikanın bütün texnikalarında yerinə yetirilə bilər. Bu nominasiya üzrə illüstrasiya əsərlərinin ölçüləri A3 və A4 formatında tərtibatsız, çərçivəsiz təqdim olunmalıdır. Bağlı zərfin içində iştirakçı rəssamın soyadı, adı, atasının adı, təvəllüdü, telefon nömrələri, əsərin adı, ölçüsü və texnikası qeyd olunmalıdır. Təhvil verilən hər bir əsərin arxa tərəfində deviz, şifr qeyd edilməlidir. Müsabiqədə qaliblərə pul mükafatı təqdim olunacaq. Hazır əsərlər oktyabrın 10-dan 15-nədək Azərbaycan Dövlət Rəsm Qaleriyasına təqdim olunmalıdır.